quella scena. Quella da tasta che c'è in faccia. آخر برو آخر شته برو شته آختان آختان قالدر آخر آخر برو آخر برو Başarılı. Tanrı böyle.
sən çox çıxmağa çəkilirsən. Balaca bir qutum bir Bu görüşdə hakim əliyyətçi qərarı ilə Göyküzdəki boksu İbrahimi bir həsər qarımdır. Zabir döyüş məhzəri. Həsər deyim ora. Elton deyirəm, bir həsər deyirəm, İbrahim deyirəm. Sən təkirdə.